Vətəndaş yenə də səhiyyənin fəaliyyətsizliyindən şikayətlənir. Saatlı rayon sakini Məmmədov Samir Xan olan oğlu rayonun səhiyyə işçilərindən ölkə rəhbəri İlham Əliyevə şikayət edir. Məmmədov Media TV təqdim edir, qarşı tərəfi dinləməyə hazır. Mən Məmmədov Samir Xan oğlan oğlu. Saatdıran qaranır kəndi həndəkiyəm. Hörmətli İlham Əliyev sanadır. Bax, bura Saatdıranın mərkəzi xəstəxanasıdır. Gördüyüz. Saatdıranın mərkəzi xəstəxanasıdır. Möhtərəm Prezidentimiz İlham Əliyev cənabı 6 il bundan qabaq, 7 il bundan qabaq buranın əsaslı təmiri üçün küllü miqdarda vəsait ayırıb bizim üçün, xalq üçün bura yaxşı düzəlsin, vətəndaşlara xidmət edilsin. Artıq 4-5 ilə yaxındır ki, tibbi sığortaya getirmişik. Sistem tibbi sığortaya. Bundan qabaq tibbi sığortanın rəhbəri Ramin Bayramlı idi. Onun nöqsanları ucbatından özü ərzə yazıb istifa verib çıxdı. İndi isə təbibin icraçı direktoru Qubar Qurbanovdur. Mən şəxsən bu xəstəxanadan dəfələrlə 15:42-yə burada baş vermiş öz başlanğılarından 15:42-yə yüzlərlə zəng eləmişəm. Bax, burada içəridə daxildə əyəq yolu var. Daxilin əyəq yolu isə işdən. Mədəniyyət hardan başlayır? Əyəq yolundan. Əyəq yolu düz bir aya yaxında yoxdur. 110 minə xidmət eləyən səhiyyə ocağının əyri olsa işləmir. Daxil olursan xəstəxanaya. Baxın, gedir daxil oluruz. Çek yoxdur. Hal-hazırda narazılıqdır vətəndaşlar. Çek axtarır, çek yox. Dünənləri gəlmişəm, burada vəzifəli şəxsləri axtarırsan, yəni ki, təbibin bizə. Deyir, burada yazılıb ki, müqavilədə. Onlar saat 10-da gəlirlər işə. Mən başa düşünmürəm, nazirlər kabinetin qərarıdır, kimin qərarıdır bunlar, nazirlər, yəni təbib özü arıca qərar qəbul edir ki, iş vaxtı saat 10-da başlayır. Gəlirsən, direktoru tapa bilmirsən, sonra başqa-başqa məhsul şəxsləri tapa bilmirsən. 40 dəfə, 50 dəfə bunlardan şikayət eləmişəm. Ağır asma bronxit uşağım olur, xəstə uşağım. Keçən illəri mənim Ayaz doktor adlı həkim, mənim başıma o qalmayan oyun qalmayıb açıb. Mən neçə dəfə gəlmişəm, burada dərman tapa bilməmişəm. Uşağımın müalicəsi ilə bağlı, asma bronxitdir. Dəfələrlə gəlmişəm, şikayət edirəm. 15:40-yə Vüqar Qurbanovun qəbuluna yazılmışam 5 ay. Təbibin icraçı direktoru Vüqar Qurbanovun 5 aylı qəbuluna yazmışam, qəbul eləmir. Zaur Əli, təbibin o da bir nümayəndəsidir. Sabirabad rayonunda cənab prezidentin, cənab prezidentin təşkilatçısı Sabirabad rayonunda İclas keçirdi, gəldi vətəndaşları qəbul eləmək, məni qəbul eləmədi. Bəhanə elədi, çıxdı, getdi. Dəfələrlə deyir, mən sizin efir vasitəsindən, hörmətli İlham Əliyevdən, canabından xahiş eləyirəm, hörmətli Mervandan xahiş eləyirəm, bu özbaşınalığa son qoysun.